Yağış bitib, amma bu ağac hələ yağır, külə yağır, kölə yağır. Birazdan beynimdəki fırtına qopacaqdır köynəyindən. Biz əl-ələ düymədələ ya dəlməyə, sap istəsən yolumu kəsmə, damarımı kəs, səsimi kəs. Yağış bitib, amma bu ağac hələ yağır, amma bu torpaq ləm yəlid və ləm yulət. Qabığımın qabağıdır, qabağımın qabığıdır bu kəhkəşan, bu göyüzü, bu yalnızlıq. Bu dolunay, dul qadının dalısıdır qabaqdan alır. Yağış bitib, amma bu ağac hələ yağır. Ağac yağır, amma yetişmir. Sən də yetişmədin, alma da yetişmədi. Əlimiz də, dilimiz də, ayağımız da yetişmədi. Həm bu yetimlər yetənəyimdir, həm də yetənəyim yetimdir. Yağış bitib, amma bu ağac hələ yağır. Külə yağır, kölə yağır.